Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Növbəti ildən ünvanlı sosial yardımın miqdarı artacaq. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev Milli Məclisdə 2023-cü ilin dövlət büdcəsinin müzakirəsi zamanı deyib. Nazir bildirib ki, ehtiyac meyarı və yaşayış minimumu ünvanlı sosial yardımın hesablanmasında istifadə olunan indikatorlardandır. Ehtiyac meyarı və yaşayış minimumda artım növbəti ildə ünvanlı sosial yardım ödənişində 30% artmasına şərait yaradacaq və orta hesabla bir ailəyə düşən ünvanlı sosial yardım 500 manat üzərində olacaq deyə nazir bildirib. O, eyni zamanda deyib ki, bu artım ümumi inflyasiyanın, eyni zamanda ərzaq inflyasiyasının qarşısını almağa kömək edəcək. Xatırladaq ki, hal-hazırda yaşayış minimum və ehtiyac meyarı 200 manat təşkil edir. Növbəti ildən isə bu 246 manat olacaq. Bugün keçirilən iclasda Nazir Sahil Babayev eyni zamanda pensiyaların artacağını da bildirib. O deyib ki, gələn il yaşa görə pensiya 450 manatın üzərində proqnozlaşdırılır. O bildirib ki, gələn il pensiyaların orta göstəricisinin ciddi şəkildə artımı ümumilikdə pensiyaların 400 manatdan yüksək olması proqnozlaşdırılır. Nazir ölkədə əmək haqqının artması sahəsində islahatların davamlı nəticə göstərdiyini, əhaliyə ödənişlərin xüsusilə pensiya ödənişlərinin 650 milyon manat artımı olacağını bildirib. Ötən gün məhkəmə qarşısına çıxarılan meyxanaçı Rəşad Dağlının məhkəmədə verdiyi ifadəsinin yeni təfərrüatları məlum olub. Belə ki, Rəşad Dağlı məhkəmədə çıxış zamanı barəsində həbslə bağlı olmayan cəza seçilməsini xahiş edib. O, barəsində ev dustaqlığı, polis nəzarəti altına verilmə və ya başqa yerə getməmək barədə qətimkan tədbiri seçilməsini xahiş edib. Lakin hakim onun xahişini nəzərə almayıb. Rəşad Dağlı barəsində 4 ay həbs qətimkan tədbiri seçilib. Xatırladaq ki, meyxanaçı Rəşad Dağlı noyabrın 9-unda 1979-cu il təvəllüdlü İskəndər Mehdiyevi qətlə yetirib. O, özü könüllü şəkildə polisə təslim olub. Meyxanaçının əməli sübuta yetirilərsə, onu 9 ildən 14 ilədək həbs gözləyir. Noyabrın 11-də İran İslam Respublikasının Azərbaycan Respublikasındakı səfiri Seyid Abbas Musevi Azərbaycan Respublikası Xarici İşlər Nazirliyinə çağırılıb. Görüşdə son zamanlar İran mediasında Azərbaycan Respublikası əleyhinə aparılan təbliğat qara yaxma kampaniyası, İran İslam Respublikasının yüksək vəzifəli siyasi və hərbi rəsmilərinin iki ölkə arasındakı münasibətlərinin ruhuna uyğun olmayan təhdid xarakterli ritorikalar ilə bağlı narazılıq və narahatlıq qarşı tərəfin diqqətinə çatdırılıb. Azərbaycan Respublikasında separatçılığı qızışdıran və cinayət təqibindən yayınaraq digər ölkələrdə gizlənən şəxslərin İran səfirliklərində qəbul edilməsinin qeyri-dost addım olduğu səfirin diqqətinə çatdırılıb. Eyni zamanda İranda Azərbaycana qarşı bu kimi məlumatların yayılmasının və fəaliyyətin aparılmasının qəbul edilməz olduğu ən qısa zamanda bunlara son verilməsinin gözlənildiyi vurğulanıb. Xatırladaq ki, ötən gün Azərbaycanın İrandakı səfiri Əli Əlizadə də İran Xarici İşlər Nazirliyinə çağırılmışdı. Son günlər iki ölkə arasında televiziya vasitəsilə soyuq müharibə gedir. Belə ki, ötən günlərdə Xəzər televiziyasının efirində yayımlanan xəbərlər proqramında aparıcı otaylı butaylı Azərbaycana salam olsun deyə verilişə başlamışdı. Otaylı butaylı Azərbaycan, axşamın xeyir olsun. Artıq Cənubi Azərbaycanı da salamlayırıq. Əvvəl Cənubi Azərbaycanlılar sözlərini işlətmirdik. İranın xətrinə dəyməmək üçün. İranda yaşayan Azərbaycan türkləri deyirdik, amma artıq Molla rejimi bizə qarşı o qədər təxribatlar elədi ki, biz də hər şey öz adı ilə adlandırmalıyıq. Ötən gün isə İranın səhər proqramı bu sözlərlə verilişinə başladı. Bismillahirrahmanirrahim, böyük və mehriban Allahın adı ilə. İranın əzəli və əbədi torpaqları olan İranın şimalından, Bakıdan, Gəncədən, ta cünubuna dək, yəni Zahidan, Əhvaza və bu günlər xüsusi olaraq Naxçıvanda yaşayan bacı qardaşlarımızı cani yönündən salamlayıq. Böyük şairlərimiz, böyük Firdosi,
حکیم نظامی گنجوی، خاقانی شروانی، حافظ سعدی، استاد محمد حسین شهریار بلارن همسنن دیلیندن، بیوک اولکمزن پایتاختی تهران شهرندن سیزی سلام ریرام. İran və Azərbaycan arasında olan gərginlik ABŞ-ın da diqqət mərkəzindədir. ABŞ Dövlət Departamentinin sözçüsü Ned Price keçirdiyi briefing zamanı deyib ki, İranın təhdidlərinə qarşı Bakının yanındayıq. ABŞ İranın təhdidləri qarşısında Azərbaycana dəstəyini davam etdirəcək. Briefingdə çıxışı zamanı Price bildirib ki, ABŞ hər zaman tərəfdaşlarının yanındadır və onları dəstəkləyir. Nəticədə İranın regionda və bəlkə də ondan kənarda göstərdiyi sabitliyi pozan təsirlərinə qarşı durmağa davam edəcək deyə Price bildirib. Azərbaycana təzə avtomobillərin idxalı gömrük rüsumundan azad ediləcək. Nazirlər Kabineti bununla bağlı Azərbaycan Respublikasının xarici iqtisadi fəaliyyətin, mal nomenklaturası, idxal gömrük rüsumlarının dərəcələri və ixrac gömrük rüsumlarının dərəcələrində müvafiq dəyişiklik edib. Zavod buraxılış tarixindən 3 ilədək ötmüş minik avtomobilləri 15% idxal gömrük rüsumundan azad edilir. Bu qərar dərc edildiyi gündən 30 gün sonra qüvvəyə minir. Rusiya Prezidenti Vladimir Putin noyabrın 15-i və 16-sında Bali'də keçiriləcək G20 samitində iştirak etməyəcək. Kremli mətbuat katibi Dmitri Peskov jurnalistlərin Rusiya liderinin nəyə görə bu samitdə iştirak etməmək qərar verdiyi barəsində sualını cavablandırarkən deyib ki, Prezident Vladimir Putinin G20 samitində iştirak etməmək qərarı onun qrafiki və Rusiyada olma zərurəti ilə bağlıdır. Xatırladaq ki, bir müddət bundan öncə Ukrayna prezidenti Vladimir Zelenski bildirmişdi ki, əgər Rusiya prezidenti G20 samitinə qatılarsa, o bu samitdə iştirak etməkdən imtina edəcək. Rusiyalı deputat Dmitri Şmakov Ukraynada gedən müharibədə öldürülüb. Məlumatı deputatın işlədiyi Maslyaninski rayonunun administrasiyasından təsdiqləyiblər. Dmitri Rusiyanın Novosibirsk vilayətindən deputat seçilibmiş. Məlumatlara görə 39 yaşlı deputat avqust ayından könüllü olaraq müharibəyə yollanıb. Məlumatlara görə o rayonun Mamanova kəndində dəfn edilib. Və sonda sabaha gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdıraraq Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə noyabrın 12-sində Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə ara bir yağış yağacaq, səhər tədricən kəsiləcək. Gün ərzində isə yağmursuz keçəcəyi gözlənilir, şimal küləyi əsəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 9-11, gündüz 12-15 dərəcə isti olacaq. Atmosfer təzyiqi 772 mm civəsini təşkil edəcək, nisbi rütubət isə 65-70 5% olacaq. Azərbaycan rayonlarında gün ərzində hava əsasən yağmursuz keçəcək, gecə və səhər saatlarında duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-9, gündüz 13-17 dərəcə isti, dağlarda gecə 0-5 dərəcə, şaxta gündüz 3-6 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.